Son iki ildə hökumət 38 siyasi fəal, jurnalist, blogger və hüquq müdafiəçisinə qarşı əsasız ittihamlar irəli sürüb. Human Rights Watch təşkilata. Azərbaycan hökuməti iyul ayının əvvəlindən hüquq müdafiəçilərinə, müstəqil jurnalistlərə və onların tərəfdarlarına qarşı misilsiz təzyiq və təqib kampaniyasına başlayıb. Sərhədsiz reportyorların təmsilçisi Yuxan Bir. Ötən ilki hesabatdan sonra ölkədə irəliləyişlər əldə edilməyib. Avropa Şurasının İnsan Haqları Komissarı Nes Muznieks. Bu və digər bəyanatlar son vaxtlar Azərbaycanda QHT-lərin və siyasi fəalların həbsi ilə bağlı Qərbin narahat olduğunu ifadə etsə də, hələ də ölkədə vəziyyət dəyişmir. Səslənən bəyanatlara rəsmi Bakının mövqeyini öyrənmək istəyimiz isə nəticəsiz qalır. Nə qədərdən sonra zəng edeyim? Bəli, müşavirə gedəcəyəm. Saat 2-dən sonra. Neftçilərin hüquqlarının müdafiəsi təşkilatının rəhbəri Mirvari Qəhrəmanlı deyir ki, Azərbaycan Rusiya kimi böyük ölkə deyil ki, səslənən bəyanatlara biganə qala bilsin. Mən nədən çəkinirəm? Heç də heç kəs deməsin ki, Qərb buna reaksiya vermir. Təbii ki, Qərb reaksiyaları verir. İlkin olaraq həmişə bəyanatla verirlər. Azərbaycan bir uşaq dörgünün qulağından tutub küncə qoyub cəzalandırasa. Bu cəzalandırmanın mütləqi qaydaları var, beynəlxalq qaydalar var, beynəlxalq bir siyasət var. Hər halda qərbi də, şərqi də, kimi də olsa bu dərəcədə münasibəsiz qoymayacaqlar. Məsələn, adicə Belarusda bir hüquq müdafiəçisi həbs olmuşdu, göy düzgünlə əlaqələr nə böyle təmrilər gedir. İntiqam mənim kimi insanı həbs olunub, Leyla və Arif Yunuslar həbs olunub. Rəsul həbs olunub, bu həbslər uzun anar həbs olunub, bunlar cəsarətli bütün beynəlxalq təşkilatlar tərəfindən şəffaf, cəsarətli, savadlı bir insan kimi tanıyır. Beynəlxalq təşkilat hər halda qiymət qoyur. Bəyanatlarda bildirilir ki, insan hüquqlarının vəziyyətinin çoxdan pisləşdiyi Azərbaycanda hökumət onu tənqid edənlərə və müstəqil qruplara qarşı barışmaz mübarizəyə başlayıb. 2013-cü il prezident seçkilərindən əvvəl başlamış bu mübarizə davam edir və genişlənir. Politolog Sərdüş Əlizadə isə Azərbaycanın müstəqil olduğunu əsas gətirərək və maddi cəhətdən özünü təmin etdiyini vurgulayaraq, hökumətin səslənən bəyanatlara reaksiya vermək istəmədiyini qeyd edir. Onun fikrincə, Azərbaycan nə Rusiyadan, nə də Qərbdən asılıdır. Azərbaycan hakimiyyəti əmindir ki, Azərbaycan xalqı başqa quruluş istəmir. İstəsə də buna gücü çatmır, həvəsi çatmır. Özü isə vətəndaş cəmiyyətinin müxalifəti azad mətbuatına görə boğur ki, vətəndaş cəmiyyəti nə üçündür? Nəzarət edir hökumətin fəaliyyətinə və orada hansı bir qüsur, qeyri-qanunluq görəndə səs-küy salır. Azərbaycan hakimiyyətinə vətəndaş cəmiyyətinin belə harayları əl verirmi? Yox, onlar isə ki, səssiz, küysüz bir şəraitdə dövlət vəsaitini mənimsəsinlər. Politologun fikrincə, ölkədə yaradılan digər qeyri-hökumət təşkilatları Qərbin gözündən pərdə asmaq siyasətini daşıyır. Bunlar elə bu konstruktiv ruhda hakimiyyətlə əməkdaş etməyə hazırlanan cəmiyyətlərdir və biz onlarla fəal işləyirik. Bu bizlərsə demagogdurlar, satqındırlar, sizdən pul alırlar, bizim müstəqilliyimizə və özgürlüyümüzə qarşı çıxırlar, ona görə biz onları qəbul etmirik. Üstəlik də onlar hamısı agent olmaqla yanaşırıq, giden yayınırlar, qanunsuz sahibkarlarla məşğuldurlar. Görürsünüz ki, sizdə vergidən yayınanlar həbs cəzası alır, bizdə də eyni ilə vergidən yayınanları həbs cəzası göstərir. Və bu onların çərçi xəttidir və bu çərçi xəttidə uğurla neçə illik həyata keçirlər. Zərdüş Əlizadə deyir ki, Qərb bu bəyanatları versə də, görünən odur ki, söhbət hər hansı real addıma çatdıqda ikili siyasət yeridiləcək. Buna səbəb isə Qərbin Azərbaycan hökuməti ilə iqtisadi əməkdaşlığıdır. Milli Şuranın sədri Cəmil Həsənli isə ölkədə baş verənlərlə bağlı Azərbaycan ictimaiyyətinin münasibətinin daha effektli olacağını önə çəkir. Bu hüquq müdafiə təşkilatları, hökumət təşkilatları vətəndaş cəmiyyətinin əsaslarıdır. Və bu günlər Azərbaycanda vətəndaş cəmiyyətinin sökülməsi, demontaj edilməsi gedir. Buna qarşı cəmiyyətin bir müqavimət hissi olmalıdır. Ona görə də biz bütün vasitələrlə istəyirik ki, Azərbaycan deyək, siyasi partiyaları, ziyalıları, bu
sıral vətəndaşları, bu vətəndaş cəmiyyəti institutlarının qorunub saxlanmasında, müdafiə olunmasında iştirak etsinlər. Hazırda isə Human Rights Watch Azərbaycanda insan haqları ilə bağlı hesabatını açıqlayıb və bildirib ki, ölkə Avropa Şurasının öhdəliklərini yerinə yetirmir. BMT-nin insan hüquqları sahəsindəki ekspertlər isə Azərbaycandakı siyasi motivli həbslər dalğasından şoka düşüblər.